İsmaili rayonunun Talistan kəndində intihar hadisəsi baş verib. Kanal 10 TV reportaj istinadən xəbər verir ki, kənd sakini Musayev Məhəmməd Mütəllimoğlu yaşadığı evdə of tüfəngindən özünə atəş açıb. Baş nahiyəsindən güllə yarası alan Məhəmməd Musayev hadisə yerində dünyasını dəyişib. Məhəmməd Musayevin özünə qəsd etməsinin səbəbi hələ ki bilinmir. Faktla bağlı İsmaili rayon prokurorluğunda araşdırma aparılır.